Keçmiş aparıcı Turan İbrahimovun xanımı Nərmin İbrahimova sosial şəbəkədə paylaşım edib. Stilist Nərmin İbrahimovanın yaxını vəfat edib. O bu barədə sosial şəbəkə hesabında ürək dağlayan status paylaşıb. Bu səhərə bir faciəli xəbər ilə uyandım. Çox pisəm, sakitləşməyə çalışıram. Amma Fərdəmin ölüm xəbəri həyatımı alt üst elədi. Səni çox sevirdim, hər zaman sevəcəm. Sənin ölüm xəbərin məni çox incitdi. Fəridə, hər zaman ürəyimdəsən, mənimləsən. Sonuncu görüşümüzdə bütün sirlərini, ürəyini mənə astın. Hər kəlmə mənim ürəyimdə qaldı, mənimlə də öləcək. Sənin ölümün mənə çox ağır oldu. Allah mənə güc, səbr versin. Çox pisəm.